Yavaş yavaş. Ağdam rayon Qarabağ əllər və şəhid ailələrinin şikayəti Mehriban xanıma bundan ibarətdir ki, Azərbaycan Respublikasının prezidenti möhtərəm cənab İlham Əliyev Ağdam rayon Qarabağ əlləri və şəhid ailələri üçün inşa olunmuş möhtəşəm bu binaya vəsait ayırıb bina inşa olunsun Qarabağ əlləri və şəhid ailələrinin rivahının yaxşılaşması üçün. Ancaq şirkət bu binanı elə bir bərbad vəziyyətdə tikibdir ki, bunun içində yaşamaq mümkün deyil. Kanalizasiyamız çox bir bərbad vəziyyətdədir. Yox ki, yox. Yox vəziyyətindədir, bəli. Yox. Xahiş edirik Azərbaycanın birinci xanımı vitse-prezident Mehriban xanımla bizim bu əlillərin, şəhid ailələrinin üçün inşa olunmuş bu binanın kanalizasiyasının düzəlməsinə bizə köməklik eləsinlər. Hansı təşkilata yazırıqsa, hansı idarələrə yazırıqsa bizə kömək eləyən yoxdur. Bunun da ifunəti iyi bürüyüb bu binanın, bunun içində yaşamaq mümkün deyil. Sonra keçir, o yüzden kanalizasiyanı fırır. Əlacımızı Allah kəsib bunu qazıb çıxardıb cəmaatın sahəsinə eləmişik. Burada gündə davadıyıq. Bunu axıtmağa yer yoxdur. Heç bir təşkilatda bizə baxmırlar. Xahiş edirik bu haqda bizə bir yardım elən, bizə köməklik elən. Çəkə. Çox yerləri var, oranı da göstərəcək bax. Hal-hazırda Biraz möhkəm. Ağdamda Əlilər binasında azınacaqlı vəziyyət var. Fövqəladə vəziyyətdir. Binanın həyəti çox pis vəziyyətdədir, bərbad vəziyyətdədir. Bax, görürsünüz. Bax, uşaq gəlib, içməli suyumuz çox pis vəziyyətdədir. Baba, içməli suyun içəri getmə vəziyyəti bu vəziyyətdədir. Baxa bilərsiniz. Yəni, bundan mailə gəlir ki, yuxarıların xəbəri yoxdur. Hə. Bizim Ali Baş Komandanın bir dənə tövsiyəmiz, bir dənə xahişimiz oldu ki, bizə burada gözəl şərait qursunlar, bizə burada yaşayaq. Ayrı deyəcək sözüm yoxdur. Allah hamısını canı sağ eləsin. Hə. Kim nə deyəcək sözü varsa yaxınız. Gəlin, dayandı binanın ətrafı nəzərə yox. Birikimiz orandı. Kahvelər, Neçə dəqiqə? Hə. Bizim uşaqlar burada oynayırlar, bax belə. Bizim uşaqların oynanacaq yeri, hərəkət elədiyi yer burada bu. Baxa belə. Yəni burada çox azınacaqlı vəziyyət var. Bizim Ali Baş Komandanla bir dənə xahişimiz oldu ki, bizə kömək eləsin. Yəni, olur. Baxa bilərsin. Hər tərəf deyilər, yox o tərəf deyilər. Bax, baxa bilərsin. Yəni, Binanın kanalizasiya sistemi bərbad vəziyyətdədir. Bu binada kanalizasiya elə bir şey yox. Şirkət buranı elə bir vəziyyətdə tikibdir ki, sən qardaşım, içində yaşamaq mümkün deyil. ayrılmayıb, pul ayrılıb. Dövlət buna bu qədər vəsait ayırıb, amma şirkət bu vəsaiti basıb yiyib. Şirkət gəlib yiyib, yaxşısını əvəzinə pisin vurub bura, qurban olun. Baxa bilərsiniz. Yəni, bunun belə deyək, 1 manatlığın əvəzinə 50 qəpiliyi vurub. Bunu bərdə bıraxır. Bax, bunu bərdə bıraxır. Gedək zavodun göstərim sana. Heç zat. Vursan 2 gündən sonra heç zat. Biraz dal tərəfdə bundan pislik budur. Yəni, çox azınacaqlı vəziyyət var. Rıdvan, nə deyirsən? Mən belə şeylər danışıram. Özümdən aid olandan danışıram. Şirkətə aid olan demirəm. Şəhər səhkəmə desən ki, buna təmizləyir, nə bu şey?
Bax. Burada yaşayır. Mən bir gün arvadım bir salacağım özümdə. Hə, biz çoxdan mıcıqlasaydıq. Çox şey eləyə bilərdik. Eləmədik. Lazım mən... Çəkə getdi. Yox, gəbəyin izah edeyim. Buyurun, baxa bilərsiniz. Çöküb, binanın böyrü çöküb. Bax, vacib məsələdir. Bax, binanın altına hər hansı su gedə bilər, bata bilər. Milyonlarla pul xərclənir, vəsait xərclənir. Bilir ki, Ağdamda bax bu vəziyyətdir. Bilmir valla. Get olur. Buyur, bax, buradan hər hansı su gedə bilər, bu bina çökə bilər. İçeri doğrudur. Milyonlarla vəsaitlər, 4 milyon 200 min bu binaya vəsait xərclənir. Bu Azərbaycanın belindən getmiş bir vəsaitdir. Hə, bu bizim büdcədir. Bax, Azərbaycanın büdcəsini bax, belə talan eləyiblər. Bax, bax, baxsın buna Səlim Müslümov baxsın. Bax, baxsın. Mən heç kimdən nə qorxmuram, nə çəkinmirəm. Prezidenti anladırlar. Bax. Belə tikib verir. Burada nə var ki? Simeti basıb yeyirlər, yoxdur, uçub tökülüb gedir. Çöküb, tam çöküb. Bax, bilərsin, qardaş, bax, bilərsin. Of sistemdə zaten. Məlumat düzgün çatmır. İstənilən nöqtəyə, məlumat düzgün çatmır. Deymişik, hər şey şəraitlidir, vermişik. Hanı buyur, baxa bilərsiz. O ikisi də oturub orada, inanır. Nə bilsin? Şu dövrdə yüz çöküb gedir bu. Bax, bunu baxa bilərsin. 10 ildən sonra Bax, nə bina olacaq? 10 ildən sonra bak şimdi burada Kərbəxan olacaq. Bura 10 ildən sonra olacaq xarabaxana. Kimə də müraciət edirik, gəl bax. Ve o açık yerde çek. Bu da bir hissəsidir. Bax, bu da bir hissəsidir. Bax. Xahiş edirəm, biraz yaxına gələrsən. Xahiş edirəm. Buyur, baxa bilərsən. Buranın bir planını götür, qadağanı. Bax, olduğu kimi götür. Oldu, artığı istəmirəm. Bax. Görsən? Binanı tikildiyi üçüldür, bina uçub gedir, qadağanı. Baxa bilərsən, bir də basit gedir. Bax. Buralar yaxşı. Bu pulla başa gəlib. Bax, buna pul qoyublar. Azərbaycanın vəsaitini qoyublar bura. Amma pis qoyublar. Belə pis qoyublar. Bunu iş düzgün başdan getdi eləyiblər, qadınlar. Burada nə var ki? Tihməsələr dərdik, tihməyiblər, tikiblər. Allah Ona görə ölümlərinə rəhmət, qalanlarına can sağlığı Ölkənin versin. prezidentimizdən, Bizə kömək eləsin, burada ayrı iş nə yox. Bizə diqqət göstərsinlər, gəlsinlər, baxsınlar. Sabahsız adamları, bizi anladırlar. Baxsınlar görsən nə tər yaşayırıq, nə edirik burada. Evin içində heç bir şərait yaratmıyor. Bir dənə məmur indiyənə qədər gəlib burada bu Qarabağ ailələri, şəhid ailələrinin vəziyyəti ilə yaxından tanış olmuyor. Turpalar çürüyür. Bir nəfər deyəsən, bunu mən səmimiyyətimlə deyirəm, Ali Başkomandan göstərişi var ki, yerlərdə insanların vəziyyəti ilə tanış olmaq lazımdır. Bir dənə şəhid ailəsini dindirin, görün, kimsə gəlib bu düçildə, bunun qapısını döyüb, deyib ki, sən nəyin çatır, nəyin çatmır. Heç kim var. Heç kim var ağlamır, tulluyurlar bura, elə bir şey stokalon kimi. Olmaz. Özbəklərlə bina tikilib, kanalizasiya yoxdur. Kanalizasiya yoxdur, bina tikilibdir, kanalizasiya yoxdur. Binanın kanalizasiyası yoxdur. Yox, Bizim kanalizasiyamız yoxdur. Ondan aynı. Bizim kanalizasiyamızı Qapbaca pis düzəlsinlər. vəziyyətdədir, qardaş. Baxan yoxdur, qurban olun. Şəraitimiz pis vəziyyətdədir. Torpaqda gəlib kanalizasiya qazınıbdır. Gəlin baxın, baxın Xalqın görün. torpağında kanalizasiya gündən-günə dolmuşsan qazır, xalq da gəlib bizlə dalaşır. Orada gündə qırğındayıq. Olmaz qurban olum, olmaz. Xahiş edirik. Xahiş elə Ali Başkomandandan. Onun xanımı bizim hamımızın inandığımız vitse-prezident Mehriban xanımla xahiş edirik. Dönə-dönə xahiş edirik ki, bizə bu işdə kömək eləsinlər. Biz onları dəstəkləyirik. Biz onları həmişə siyasəti, xarici siyasəti, daxili siyasətini dəstəkləmişik. Biz Ağdam, Qarabağ ailələri və şəhid ailələri. Şimdi bir də deyiniz. Ha, gedək liftə. Gedək biz üstə. İkinci mərtəbə. Qoca dəqiqə. Ha, çək. Bax, bir il bundan qabaq bizim liftimiz içində 2 körpə uşaq qaldı. Gəldi fövqəladə dağıtdı. Uşağı çıxartdı, elə heylədən qırıq vəziyyətdə qaldı. Bunu özümüz vurmuşuq ki, buradan içəri uşaq düşməsin. Belə lift olur. Adam düşməsin. Bir ildən çoxdur, 700 manat pul vəsaiti lazımdır bunun cərimə, gətirib onu verən yoxdur ki, bunu düzəlsin. Dəfələrlə icra başçısına müraciət eləmişik, bir dənə adam gəlib bizim şəhərdə baxmır. Biz kiməsə deyə bilmirik, xahiş edirəm sizdən, artıq dərəcədə, Mehriban xanım. Heç olmasa bizdən maraqlansınlar, gəlib bizim liftimizi düzəlsinlər. 700 manat yer xərci var.
İndi yaxşı biz 700 manat biz kimə müraciət yazılmamız lazım? Hansı bir şirkət gəlməyəcək? İğniyə dərmana pul tapmırıq qardaş. Kimə nə dərdimiz? Mən özüm yoldaşımda xəstədir. Bütün bina bilir. Özüm də əliləm. Mən gecə nədir bilmirəm. Bizi xahiş edirəm, nəzərə alsınlar. Artıq dərəcədə xahiş edirəm. Dönə-dönə xahiş edirəm. Bu məmurlar, bu xırda mikrop məmurlar baxıb, bax belə bizim pul yeyiblər. Bu binanın düzgün tikintisindən düzgün istifadə olunmayıb, heçlə hamısını basıb yeyiblər. Güya bura 4 milyon 200 min pul xərclənib. Onun hamısını yalandan kağız sürə yazıblar. Binanın içinə 1 milyon pul xərclənmir. Binanın içinə 4000 manat avadanlıq güya alınır. Heç bir şey yox. Binanın siftə baxlar. Boş binadır. Bax mənimlə. Nazım gəldi bura, kim gəldi? Mən bunun tikintisi ilə danışdım.